Xeyirli olsun müəllimlər. Sizlər üçün növbəti mövzu izahını edəcəm. Qeyd edim ki, mövzumuz 2026-cı ildə Time vəsaitinə əlavə olunmuş yeni nəzəriyyələrdəndir. Demək ki, Norman Webin dərin bilik səviyyələri nəzəriyyəsidir və mövzu izahına keçid almadan öncə fevral qruplarımız haqqında məlumat verim. Dərslər həftənin 3 günü keçirilir. Fevral qrupumuzda da digər qruplarımız kimi və həmçinin dərslərdə canlı izah, hər bir müəllimə fərdi yanaşma mövcuddur. Hər bir müəllimdən tək-tək sual-cavab olunur. Dinləyici kimi də qoşula bilərsiniz və qeyd edim ki, hər bir mövzunun PDF forması qrupa göndərilir, izahı və həmçinin də hər bir mövzunun sınaqları qrupa göndərilir və əlavə olaraq da təkrarda ancaq situasiya tipli testlər üzərində işləyirik. Və müəllimlər, qeyd edim ki, Time Test Bankını da biz müəllimlərə işlədirik, həmçinin əlavə müxtəlif sınaqlar işləyirik. Və kimlər ki, fevral qrupumuza qoşulmaq istəyirsə, o zaman deməli 051 437 38 67 nömrəsi ilə əlaqə saxlasın və fevral qruplarımıza qoşula bilərsiniz. Tam sıfırdan qruplarımız vardır. Və kimin ki bazası var, bazası olan müəllimlər də öncəki yanvar qrupumuza da qoşula bilər. Çünki orada artıq demək olar ki, müəyyən mövzular keçilmişdir. Sonlara doğru nəzəriyyələri artıq az qalıb yaxınlaşmağımıza və müəllimlər, keçid alıram mövzu izahına. Mövzu izahına keçid almadan öncə onu da xatırlatma edim ki, bu mövzu yeni əlavə olunduğu üçün vəsaitə bunun sınaqları çıxmamışdır, yəni testləri yoxdur. Time Test Bankı bildiyiniz kimi bir neçə günə artıq hazır olacaq və ona qədər də mən sınağını hazırlamışam, mövzunun sınağını da hazırlamışam və müəllimlərə dərsdə işlədirəm həmin sınağı. Və keçid alıram mövzunun izahına. Mövzumuz demək ki, Norman Webin dərin bilik səviyyələri nəzəriyyəsidir və dərin bilik səviyyələri Norman Web tərəfindən hazırlanmış bir çərçivədir və öyrənmə tapşırıqlarını idrak mürəkkəbliyinə görə sistemli şəkildə təsnif edir. Bu da nə deməkdir? Yəni, idrak taksonomiyasının, ümumiyyətlə taksonomiyanın hər 3 sahəsi var idi və o 3 sahədə də deməli, sadədən mürəkkəbə doğru gedirdi. Birdən-birə, məsələn, şagird yaratmaq mərhələsində ola bilməzdi. Yəni, orada xatırlamaq, anlamaq, tətbiq, təhlil etmək, dəyərləndirmək və yaratmaq. Yəni, mərhələli şəkildə sadədən mürəkkəbə, iyerarxiya qaydası ilə bu ardıcıl baş verirdi və eynən də dərin bilik səviyyələri bu nəzəriyyədə eynən onun kimi sadədən mürəkkəbə doğru və Norman Web dərin bilik səviyyələri nəzəriyyəsi diqqəti yalnız şagirdlərin nə etdiyinə və ya hansı işi yerinə yetirdiyinə deyil, həmin tapşırığı yerinə yetirmək üçün nə qədər dərindən düşünməli olduqlarına yönəldir. Başqa sözlə desək, dərin bilik səviyyələri eyni bir tapşırıqların belə idrak baxımdan, yəni müxtəlif dərinliklərə malik ola biləcəyini göstərir və müəllimə həmin dərinliyi nəzərə almağı xatırladır. Bu çərçivə sayəsində müəllimlər sadəcə mövzuya uyğun fəaliyyət seçmirlər, həm də həmin fəaliyyətin şagirdə hansı səviyyədə düşünmə yükü qoyduğuna qərar verirlər. Dərin bilik səviyyələri bu mənada öyrənməni səthi biliklə məhdudlaşdırmayan, daha yüksək səviyyəli düşünmə tələb edən tapşırıqları qiymətləndirmək və planlaşdırmaq üçün strukturlaşdırılmış, aydın və sistematik yanaşma təqdim edir. Demək ki, dərin bilik səviyyələri 4 səviyyədən ibarətdir və bu səviyyələr ən sadə idrak fəaliyyətindən, yəni faktların xatırlanması və əsas məlumatların yenidən ifadə edilməsindən başlayaraq daha geniş strategiya, daha mürəkkəb düşünmə və əsaslandırma tələb edən tapşırıqlara doğru tədricən yüksəlir. Bu baxımdan da demək ki, dərin bilik səviyyələri müəllimləri yalnız əzbərləmə və sadə cavab ilə kifayətlənməməyə, şagirdləri analiz etmək kimi fəaliyyətlərə cəlb etməyə təşviq edir. Nəticə etibarilə də bu çərçivə müxtəlif fənlərdə idrak çətinliyini tədricən artırmaq, tapşırıqları daha məqsədli şəkildə
dərinləşdirmək üçün güclü vasitə rolunu oynayır. Deməli, dərin bilik səviyyələri nəzəriyyəsi UEB-in 4 mərhələdən ibarətdir. Həmin mərhələlər yəni hər səviyyə əvvəlkindən daha yüksək idrak mürəkkəbliyi tələb edir. Eynən idraki taksonomiyada olduğu kimi səviyyələr arasında keçid sadəcə tapşırığın çətinləşməsi kimi yox, şagirdin düşünməsinin daha dərin və daha müstəqil olmasına doğru irəliləyiş kimi başa düşülməlidir. Demək ki, birinci səviyyə xatırlamaq səviyyəsidir. Orada da idraki taksonomiyada da birinci xatırlamaq idi. Burada xatırlama. Birinci səviyyə əsas məqsəd şagirdin yaddaşdan məlumatı geri çağırmasıdır. Yəni burada xatırlama nədir? Biz ilkin olaraq məsələn tənliyin düsturunu öyrənirik, tərifini öyrənirik, düzdürmü? Tərifini öyrənirik. Tərifə əsasən ilk olaraq biz ilkin bilik onun tərifini öyrənirik. Daha sonra, yəni dərinləşəcək bu. İlkin olaraq onun tərifini öyrəndikmi düzdür. Onu deyən zaman yaddaşı hafizəyə əsaslanıb onu deyirik. Yəni qapalı suallar bura aiddir. Qapalı suallar da nə idi müəllimlər? Biri var idi açıq suallar, biri də var idi qapalı suallar. Qapalı suallar bir cavabı var sualın. Məsələn, deyirəm ki, ismin neçə halı var? Artıq bunu şagirdə verən zaman bu sualı bilirəm ki, bəli, hansı cavabı verəcək mənə? Çünki bunun fakt olaraq cavabı vardır. Deməli, bu olur faktoloji, həmçinin də qapalı sual. Və müəllimlər, amma məsələn deyirəm ki, yollarda tıxacların qarşısını necə ala bilərik? Bu artıq açıq suallar olur. Çünki bilmirəm ki, şagird hansı cavab verəcək. O, onun təfəkkürünə əsaslanır o cavabı verməsi. Deməli, o açıq sualdır. Amma qapalı sualların bir cavabı olur. Məsələn, deyirəm ki, dövlət rəmzlərimiz hansılardır? Bəli, artıq bu qapalı sual hesab olunur. Çünki bir cavabı var da. Məsələn, deyəcək ki, şagird, artıq bilirəm ki, şagird mənə cavab verəcək ki, bu fakt olaraq var da hər hansısa bir mənbədə ki, bu gerbimiz, himnimiz, bayrağımız, bəli, bizim dövlət rəmzlərimizdir. Onu öncədən bilirəm ki, bu cavabı verəcək mənə. Deməli, bu qapalı suallar həmçinin də xatırlama mərhələsinin suallarıdır. Şagird faktları, terminləri, tərifləri, adları, tarixləri, düsturları və sadə qaydaları xatırlayır, yenidən ifadə edir. Burada idrak fəaliyyəti nisbətən aşağı səviyyədədir. Şagird məlumatı yenidən istehsal edir, lakin onu hələ dərin şəkildə işləyib dəyişdirmir. Deməli, burada da suallarını, bu səviyyəyə aid fəaliyyətləri hansı misallar? Əlbəttə ki, təriflərdir. İlkin olaraq nələri öyrənirik? Məsələn, ismin qaydasını öyrənirik. İsim nəyə deyilir? Hansı suallara cavab verir? Yəni, ilkin olaraq bunları öyrənirik. Daha sonra dərin bilik baş verir də, düzdürmü? Bunlar hər biri aid olacaq xatırlama mərhələsinə. Öncədən də qeyd etdim. Daha sonra ikinci səviyyədə isə bacarıqlar və anlayışlar artıq bəli, biraz dərinləşməyə başlayır. İkinci səviyyədə şagirdlər artıq sadəcə məlumatı xatırlamır, həm də öyrəndikləri bacarıq və anlayışlardan istifadə edirlər. Yəni, onu nədəsə istifadə etmək artıq bu bacarıqlar və anlayışlar mərhələsinə aiddir. Bu mərhələdə müəyyən dərəcədə idraki emal tələb olunur. Şagird məlumatı sadəcə təkrar etmir, onu təşkil edir, müqayisə edir, qruplaşdırır, aralarındakı əlaqələri göstərir. Eynən idraki sahədəki anlamaq mərhələsi kimi anlayır, artıq onun mahiyyətini. Bayaq qeyd etdim ki, tənliyin tərifini öyrənir. İndi o tənliyin mahiyyətini dərk edir, anlayır, onu artıq tətbiq etməyi bacarır bu bacarıqlar və anlayışlarda. Yəni, burada əsas məqsəd bilikləri sadə, lakin şuurlu şəkildə işlətməkdir. Deməli, hansı misalları nümunə gətirmək olar? Müqayisə etmək, iki anlayış arasında, iki hadisə arasında müqayisə. Eynən konseptual bilik, anlamaq mərhələsində olduğu kimi. Qısa mətn, qrafik və ya cədvəlin əsas ideyasını müəyyənləşdirib izah etmək. Bəli, izah edirsə, anlayıb ki, izah edir. Və yaxud niyə və ya necə tipli suallara birbaşa verilmiş məlumatı şərh edərək cavab vermək. Əlbəttə ki, bunların hər biri bacarıqlar və anlayışlar mərhələsinə, yəni ikinci mərhələyə aid olan suallardır. Digəri isə, deməli, müəllimlər, üçüncü səviyyə strateji düşünmə. Strateji düşünmədə isə
Artıq şagird öyrəndiyi məlumatı sadəcə tətbiq etmir, həm də strateji şəkildə düşünərək onu yeni situasiyalara uyğunlaşdırır. Bu mərhələdə şagird hansı üsulun daha uyğun olduğunu müəyyənləşdirir, məlumatı təhlil edir, fərziyyələr irəli sürür, qərar verir və nəticəsini əsaslandırır artıq. Yəni burada düşünmə prosesi daha məqsədli, şuurlu və məntiqi ardıcıllığa əsaslanır. Və bu səviyyədə hansı fəaliyyətlər, yəni nümunə çəkmək olar? Məsələn, fərqli mənbələrdən istifadə edir, hər hansısa bir nəyisə təhlil edərək arqument formalaşdırmaq, daha sonra öyrənilən mövzu əsasında araşdırmaq, sualı qoymaq və ona cavab tapmaq üçün plan hazırlamaq, müxtəlif fənləri və anlayışları birləşdirən layihə, təqdimat və ya geniş yazı işi, esse, tədqiqat işi, yəni bu kimi bunları yaratmaq, yəni idraki sahədə deyərəm ki, bura aid olur təhlil etmək, dəyərləndirmək və yaratmaq mərhələsi 3-cü səviyyəyə aid ola bilər strateji düşünmədə. Və 4-cü səviyyədə isə genişləndirilmiş düşünmə. Genişləndirilmiş düşünmədə isə burada Webin dərin bilik səviyyələri çərçivəsində ən yüksək idrak səviyyəsi hesab olunur. Bu mərhələdə şagird artıq təkcə bildiyi qayda və anlayışları tətbiq etmir və ya strateji şəkildə istifadə etmir. O zamanla topladığı bilik və bacarıqları birləşdirərək onları çox mərhələli tənqidi və ya